Azadlıq prospekti 145B ünvanındayıq. 2000 kvadrat metrli Soliton flagman mağazamızda 40-dan çox markalı məişət texnikası və elektronika məhsullarında xüsusi kampaniyalar. Və yalnız bu mağazamızda 28 sentyabr 4 oktyabr tarixlərində 110 cm Riffel Smart TV endirimlə 488 manata, 2600 watt gücü və 400 watt sorma gücündə Bekoto soranı isə 179 manata. Soyuducu, paltar yuyan, qabiyanların alışında isə məhsulun 12% dəyərində hədiyə. Telefon 180, rəsmi sayt soliton.az.